Dinozavrların səsi olub. Uşaq uşaq suallar. Tapılan dinozavr skeletləri üzərində aparılan araşdırmalar zamanı onlarda daxili qulağın formalaşması faktı aşkarlanıb. Bu, onu deməyə əsas verir ki, təkamül nəticəsində baş vermiş bu hadisə dinozavrlara səsləri əla eşitmə imkanı verib. Buradan belə bir nəticə çıxır ki, onlar həm də özləri səs çıxara, biri-biriləri ilə ünsiyyət saxlaya bilirmişlər. Bunu deməyə əsas verən ikinci səbəb isə dinozavrlara ən yaxın canlılar olan quşların səslərinin olmasıdır. 2017-ci ildə alimlər təcrübə apararaq quşların və sürünənlərin səslərini sintez etmişdilər. Onlar dinozavrların çıxartdıqları səsi almağa çalışıblar. Dinozavrların bədən çəkisi daha çox olduğundan təbii olaraq bu səsi bir neçə dəfə gücləndiriblər. Alınan səs tiranozavrın çıxara biləcəyi səs kimi qəbul edilib. Bu səsi hətta bir neçə kilometrdən eşitmək belə mümkün imiş.